İqtisadiyyat xəbərlərinə baxırsınız. Türkiyə şirkəti Çovdar yatağında filiz həcmlərinin emalı zavodunun tikintisini planlaşdırır. Azərbaycanda polad istehsalı üçün Daşkəsən dəmir filizi yatağında yaxın gələcəkdə, daha doğrusu 2025-ci ildə yeni zavodun istifadəyə verilməsi gözlənilir. İşğaldan azad edilən ərazilərdə də qiymətli metalların istehsalı üçün geoloji kəşfiyyat işlərinə başlanılıb. Bütün bunlar barədə Azərgold Açıq Qapalı Səhmdar Cəmiyyətinin ötən ilin yekunları və perspektiv planları həsr edilən mətbuat konfransında danışılıb. İşğaldan azad edilən ərazilərdə mövcud əlvan metal yataqları ilə bağlı araşdırmalar aparılır. Bu çərçivədə Kəlbəcər rayonunun cənub şərqində Tutxun çayı hövzəsində yerləşən eyni adlı yataqda mərhələli axtarış işlərinin aparılması üçün ötən ilin payızından işlərə başlanılıb. Təqribən 300 kvadrat kilometri ərazidə yerləşən Tutxun yatağı üzrə 2021-24-cü illəri əhatə edən geoloji kəşfiyyat proqramı çərçivəsində tədqiqat işləri davam edir. Müraciət etdik Ekoloji və Təbii Sərvətlər Nazirliyinə Tutxun sahəsində geoloji axtarış işlərinin aparılması üçün. İcazəni aldıq və axtarışı aparacaq. Axtarışın nəticəsi olaraq dövlət balansa qəbul edəcək. Biz sübut etdiyimiz rəqəmlər əsasında sözsüz ki, onlar da müxtəlif yoxlamalar aparırlar qəbul etməkdən əvvəl, ondan sonra biz istismarına başlaya biləcək. Əlvan metalların hasılatı ilə bağlı yeniliklər bununla da bitmir. Daşkəsən rayonunun Çovdar yatağında da yeni zavodun inşası nəzərdə tutulur. 2022-ci ilin sonu 2023-cü ilin əvvəlində istismara veriləcək zavodda Çovdar yatağının sulfid mərhələsi üzrə hasil ediləcək filizlər, mərəh, ağ yoxuş 2, tülallar və onun cinah sahələri, eləcə də ötən il kəşfiyyat işləri nəticəsində aşkaranan nərimanlı potensial qızıl yatağından çıxarılacaq filiz suxurlarının emal edilməsi planlaşdırılır. Qazaq Axstafa bölgələrini əhatə edən dağ kəsimən qızıl yatağı üzrə də müsbət nəticələr əldə edilib. Buradan götürülən nümunələr İndoneziyada yerləşən beynəlxalq laboratoriyaya göndərilib. Həmçinin Daşkəsən dəmir filizi yatağı üzrə 2023-cü ildə dəmir konsentrantının istehsalı zavodunun, 2025-ci ildə isə birbaşa reduksiya dəmirin istehsalı zavodunun istismara verilməsi hədəflənir. Bu, ölkədə polad istehsalına yol açacaq. Bundan da daxili tələbatın ödənilməsindən yanaşı, poladın ixracı da mümkün olacaq. Layihənin icrası üçün xarici investorlarla danışıqlar aparılır. Azərgold Qapalı Səhmdar Cəmiyyətinin İdarə Heyətinin sədri Zakir İbrahimov bildirdi ki, Balakən rayonu ərazisində yerləşən Filizçay yatağının işlənməsi üçün də ciddi işlər aparılır. Filizçay Avropanın və dünyanın ən iri polimetal yataqları siyasında yer alır. Yataqda sink, qızıl, gümüş, mis və qurğuşun kimi qiymətli və əlvan metallar mövcuddur. Filizçay yatağının 2025-ci ildə istismara verilməsi planlaşdırılır. Filizçay yatağının 27 il ərzində istismarı nəticəsində mindən çox yeni iş yerlərinin açılması planlaşdırılır. Ölkə iqtisadiyyatına milyardlarla vəsaitin cəlb edilməsi planlaşdırılır və ümumiyyətlə Filizçay layihəsinin icrası ümumilikdə Şəki-Zaqadal iqtisadi rayonunun sosial-iqtisadi inkişafına öz əhəmiyyətli töhfəsini verəcək. Ümumilikdə isə dövlət şirkəti olan Azərgold 5 ili fəaliyyəti dövründə 256,6 min unsiya qızıl, 484,5 min unsiya gümüş hasil edib. Bu müddətdə ölkə iqtisadiyyatına 755 milyon manat sərmayə cəlb edilib. 5 il ərzində dövlət büdcəsinə 72 milyon 657 min manatdan çox vəsait ödənilib. Bu müddətdə qiymətli metalların ixracı sahəsində qurum qeyri neft sektorunun liderlərindən birinə çevrilib. Qurum artıq özünü maliyyələşdirmə səviyyəsinə yüksəlib və 2020-21-ci illər üzrə uğurlu fəaliyyət nəticəsində Azərgold ilk dəfə səhmdarına, yəni dövlət büdcəsinə bu il 20,5 milyon manat məbləğində dividend ödənişi həyata keçirməyi planlaşdırır. Əli Rızayev, Zaur Bayramov, Ailədə Fərhad qızı, İqtisadiyyat xəbərləri.